Şəhid Rövşən Hüseynov 44 günlük vətən müharibəsində tarix yazan qəhrəmanlardan oldu. Bugün onun 26 yaşı tamam olur. Bu münasibətlə yaşadığı evin qarşısında şəhidin adına bulaq istifadəyə verilib. Şəhid Rövşən Hüseynov yaşasaydı bugün 26 yaşı tamam olacaqdı. Şəhidin 26 yaşı olması münasibətilə yaşadığı evin qarşısında bulaq inşa edilib. Şəhid bulağı. İndi anasının Rövşənin ardınca bir ovuç su töküb, səngərə ötürdüyü yolun üstündə bulaq axır. Böyükdən kiçiyə kimi hamı bu bulaqdan su içəcək. Suyu buz kimi olan bulaqdan su içən hər kəs Rövşənin qəhrəmanlığını bir daha xatırlayacaq. Onu daha da yaxından tanımağa çalışacaq. 2020-ci il sentyabr ayında başlayan müharibəyə ilk qoşulanlardandır. Döyüş yolu çox keçməkeşli olmuşdu. Belə ki, Füzuli rayonundan başlayan döyüş yolu, eyni zamanda Xocavənd rayonunun və Cəbrayılın bir sıra kəndlərinin alınmasında davam etmişdi. 23 oktyabr 2020-ci ildə Füzuli rayonu ərazisində Kürtlər kəndi ərazisində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdu. Rövşən müharibə zamanı sonuncu dəfə anası ilə danışanda hər şeyin yaxşı olduğunu, düşməni qovduqlarını və tezliklə torpaqlarımızı azad edəcəklərini deyib. Bu da Rövşənlə anasının son danışığı olur. Rövşən bundan sonra şəhidlik zirvəsinə ucalır. Atasız böyüdüyünə görə həmişə onun ad gününü bax belə təmtəraqla keçirdirdi ki, atası olmadığına görə deməsin ki, atam yoxdur. Çox, hamı çox istəyirdi, qardaşları da çox istəyirdi, çox tərbiyəli bir evlad idi. Onu məktəbdə müəllimlər də deyir, məhlədə bütün məhlə adamlar, sakinləri də deyir. Çox ağıllı bir evlad idi. Anaya bağlı, vətənə bağlı, ailəyə bağlı bir evlad idi. Hər zaman anasının başını uca edən Rövşən bugün təkcə ailəsinin deyil, bütün Azərbaycanın da fəxridir. Allah rəhmət eləsin. Hürü Əliyeva, Manaf Quliyev, İTV Xəbər.